dünya adamın üstünə gəlir. İnternet dünyası artıq 3-cü eraya, Metaverse-ə keçid etməkdədir. Hər növbəti gün bir az daha qərarlı olursan başlamağa. Çox sümüyə dirənib, başlamalıyam artıq, deyirsən, amma bir sual həmişə qabağını kəsir. Başlayın başlamağına, amma nə vaxt? Birinci gündən, ayın birindən, illə qurtarmaq üzrədilə. Bir dəfəli yanvarın birindən başlayın bəkə. Və adətən ayın birinə. Noyabrın sonlarında yıxsa, dekabrın yox, yanvarın birini ertələyirik. Bu startların da əksəriyyəti ya hər dəfəsində ertələnir, ya da başlayırsan, amma yarımçı qalır. Niyə? Nə baş verdiyini tam anlamaq üçün qaydaq o sualı verdiyin ana. Başlamaq üçün təqvimdən bir tarix seçdin. Dedin ki, ala, filan gündən nəyi var çalışacaq və dili öyrənməyə başladığını, işin əsas hissəsini gördüyünü hiss etdin. Qərar verildi, tarix seçildi, super. Bura qədər hər şey ala. Dərslərin yarımçıq qalmasına səbəb olan şeylər indi başlayır. Müxtəlif səbəblərdən pauzalar yarana bilir dərslərdə, ancaq yarımçıq qalmasının birbaşa səndən asılı olan 3 səbəb var. Dili öyrənməyə başladığını ya başlayacağını ətrafdakılarla bölüşmək. Qərarını verdiyin andan başlayana qədər dili öyrənmək üçün heç bir iş görülməməsi. Başlama tarixinin düzgün təyin edilməməsi. İndi bunları tək-tək analiz edib, niyə dərslərinin yarımçıq qalmasına səbəb olduqlarını aydınlaşdıraq. Dili öyrənməyə başladığını ya başlayacağını ətrafdakılarla bölüşmək. Hansı yarımçıq qoyanı dindirsən, böyük ehtimalla bunu etdiyini deyəcək. İlk baxışda zərərsiz görünür, deyirsən, nə var ki burada? Bilinə bilsinlər də, deyim nə var? Baxsan, hər dəfə birinə dili öyrənməyə başladığını ya başlamağa hazırlaşdığını, planladığını deyəndə, istəmsizcə hədəfinə artıq çatdığını vizualizasiya edir və bunu hiss edirsən. Sən bu işi keçirən kimi beynin deyir ki, vso, mən doydum. Çatdım artıq hədəfə. Axı, çatmamısan. Beyin nə haydadır, sən nə hayda. Bunun sənin üçün maneçiliyi nədir? Bax, sən bir hədəf təyin eləmsən. Dili öyrənmək hədəfi. Bu hədəf təkcə o gözlə görülən dinləmək, oxumaq, danışmaq, yazmaq kimi işlərdən ibarət deyil. Beynin bu prosesin əsas iştirakçısıdır və bütün bu saydıqların beynin göndərdiyi əmrlər sayəsində həyata keçirilir. Sən isə onu inandırmısan ki, bu hədəfə artıq çatmısan və müəyyən işlər görməyə çalışdığında, ondan müəyyən əmrlər göndərməyini istədiyində beynin baxır ki, sən artıq onu çatmış olduğuna inandırdığın hədəfə çatmaq üçün müəyyən işlər görməyə çalışırsan. Və bu ona məntiqsiz gəlir. Deyir, nəyə lazımdır? Axı, çatmısan bu hədəfə? Yəni, sən də hər dəfə dəridən qabıqdan çıxmalı olursan ki, axotum olsun bu işləri görməyə. Beynini elə proqramlamalısan ki, sənə yoldaşlıq eləsin. Sənə kömək eləsin, sənə dəstək olsun bu yolda. Növbə yerində işləri fırradan işçi kimi aparmasın özün. Bu üzərində kənar təsirlər faktoru da var. Bax, sən dili öyrənməyə başladığını, başlamaq üzrə olduğunu bir 10 nəfərə deyəndə, bir nəfər səni dəstəkləyir. İkisi neytral yanaşır, üçü istifadə etdiyin metodun yanlış olduğunu sənə sübut eləməyə çalışır, dörd nəfər isə başlayır, nəşin əslindən oxuyan çıxıb birdənki də. Nə addan düşübsən ortalığa? Kim cümlələrlə səni demotiv etməyə? Lazımdır mı sənə? Nə materiallar o müəllim o da sən? Başa-başa salı dərsi oxu da. Qutarandan sonra kimi nə lazımdır deyərsən. Hə, nəyinsə qaydasında getmədiyindən şübhələnsən də ki, əvvəlcə kiminlə işləyirsənsə ona bildir, gördün ki, ondan bir xeyri yoxdur, qanə eləmir, o zaman bu işlə məşğul olan professionallarla məsələdir. Keçək ikinci. Qərarını verdiyin andan başlayana qədər dili öyrənmək üçün heç bir iş görülməməsi. Sən başlamağa qərar verdiyin, o möhtəşəm hissləri keçirdiyin an, dili öyrənmək prosesi beynində başlayır artıq. Yəni, sən oturub konkret bir tarixin gəlməyini gözləyirsən başlamaq üçün, beynində isə bu proses çoxdan başlayıb. Ancaq sən başlamamısan. Dili sənə kiçik hissələrlə də olsa öyrədən heç nə etməmisən. Müşahidə edirsən. Görür ki, mənim sahibim verdiyi qərarları ciddiyə almır. Deyir, başladım, amma başlamır. Beynimiz belə işləyir. Hisslərlə. Nəyi hiss ediriksə, onu ciddiyə alır. Bunu bil və buna görə davran.
hər həftənin 5 günü, hər biri bir cümləni əhatə edən Deylingi Süleymanovları paylaşmaqda məqsədlərimdən biri budur. Sən qərarını verdiyin gün öyrənməyə atışdırmalıq bir dərsin olsun. Və dili sistemli şəkildə öyrənməyə başlayana qədər hər gün kiçik-kiçik atışdırmalıq dərslərlə beynini qidalandır. Həm vaxt gəlib bədə çatana qədər boş dayanmamış və beynin gözündə itibardan düşməmiş ol, həm də ingilis dilini öyrənmək vərdişi müəyyən qədər formalaşmış olsun. Başlama tarixinin düzgün təyin edilməməsi. Maaş gəlsin, qrafik gümrahatdasın kimi istisnalar öz yerində. Amma dərslərə başlamaq üçün, sistemin dərslərə başlama qərarını verdiyin ana səriqəni qorumaq şərti ilə ən yaxın tarixi seçsən, daha yaxşı olar. Çünki beynin təkcə sənin hərəkət edib etmədiyini müşahidə etmir. Sənin nə dərəcədə çalışıb-çalışmadığına da baxır və buna əsasən hədəfinin nə qədər çox istəyib-istəmədiyini müəyyənləşdirir. Ona görə də gündəlik mini dərslər öz yerində, sistemin dərslərə başlamağa da ələn gitmək olmaz. Hə, bu o demək deyil ki, günü sabahdan başla, yəni bir səliqədə olmalıdır. Ən idealı növbəti həftənin birinci gündür. Bugün, bazar günü deyilsə, sabah başlamaq. Birinci gündən başla. Ona qədər isə gündəlik Deylingi Süleymanovlar kimi mini dərslərlə məşq edib beynini hazırla. Bu qədər. Daha bir videonun sonuna gəldik dostum. Məni sona qədər diqqətlə dinlədiyin üçün təşəkkür edirəm. Əgər ingilis dilini ana dilin kimi səlis istifadə etməyi öyrənmək, üstəlik bunu kurs qiymətlərindən 3 dəfə ucuz qiymətə etmək istəyirsənsə, elə indi bu videonun altından saytıma daxil olub qeydiyyatdan keç, başlayaq. Mən isə bu videoluq səninlə sağollaşıram. Növbəti videoda sənin qulaqlarında, mənim səsimdə və bizim ürəklərimizdə. Görüşənə dək, özünü qoru.